الحمد لله رب العالمين حمدا كثيرا طيبا مباركا فيه اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين أما بعد هر bir müslüman oruçluğla bağlı əhkamları öyrənməlidir. Üzərinə fərzdir. Heç kim aramızdan deyə bilməz ki, Rəşad qardaş, mən soruşuram. Bilmədim soruşuram. Öyrənirəm. Özüm öyrənməsəm də olar. Mən elm tələbəsi deyiləm. Mənim üzərimə vacib deyil bu. Mən ticarətçiyəm. Mən biznesmenəm. Mən başqa işlə məşğul oluram. Yox. Necə bilirsiniz, o elmlər ki, vacibdir. O elmi insan öyrənməsə ona günah yazılır. Vacib olan elmin dabiti də, qaydası da budur ki, o əməl ki vacibdir, Allaha yaxınlaşırsan, o əməllə bağlı olan biliklərin, əhkamların hamısını öyrənmək də sənə vacibdir. Oruc tutmaq hər il Ramazanda hər bir müsəlmana vacibdir. Odur ki, orucla bağlı olan məsələləri, orucun vacibatları, nə kimi şeylər orucu pozur, batil edir, orucun səhhətini əmələ gətirir. Bu şeyləri hər bir müsəlmana öyrənmək vacibdir. Biznesmensən, lap yaxşı. Bunları bilməlisən. İdmançısan, lap yaxşı. Bunları bilməlisən. Özünü xilas edə bilmirsən. Necə deyirlər, canını qurtara bilmirsən. Mən filankəsəm deyib, mənə aid deyil bu kimi şeylər deyib, canımı qurtara bilmirsən. Hər bir müsəlman orucla bağlı, orucluqla, xüsusən də nə orucu batil edir? Namazdırsa, nə namazı batil edir? Zəkatdırsa, nə zəkatı batil edir, nə vaxt səhhəti olur zəkatın, nə vaxt sayılır, sayılmır. Həcc ibadətidirsə, həccə gedirsə, həccin əhkamlarının hamısını öyrənməsi vacibdir. Heç kim sənin yerinə öyrənsə, deyə bilərsən ki, mənim yerimə sən öyrən. O öz üçün öyrənir, sənə günah yazılır öyrənməyəndə. Məsələ ciddidir, məsələ məsuliyyətlidir. Müsəlman orucdur, lakin çox təəssüflər olsun ki, bilmir əhkamlarını, bilmir nə orucu batil edir. Hardan bilir? Bilmir. Bir nəfər deyə bilər ki, Rəşad qardaş, hardan bilirsən, müsəlmanlar bilmirlər. Bilirlər. Biz deyirik ki, bizə verilən suallardan görsənir ki, bilmirlər. Nə qədər adam müsəlman zəng edir, soruşur, görəndə soruşur, yazırlar, soruşurlar. Rəşad qardaş, çinmək orucu pozur yoxsa yox? Rəşad qardaş, diş fırçalamaq orucu pozur yoxsa yox? Rəşad qardaş, suya girmək, nə bilim, bu kimi şeylər. Görsənir ki, müsəlmanlar orucu əhkamlarını bilmirlər. Əhməd, qoy ora, biz özümüz eləyəcəyik, Allah razı olsun. Görsənir ki, müsəlmanların bu halı, əhvalı, görsənir ki, müsəlmanlar orucluqla bağlı olan məsələləri bilmirlər, bu da xələldir, bu da boşluqdur, naqis deyilir. Orucu batil edən şeylər. Allah subhanəhu və teala bizi Ramazan ayına çatdırsın. Ramazan ayı əzəmətli bir aydır, böyük aydır, ibadətlərlə dolu olan bir aydır. Ona görə İmam İbn-i Cəvzə rahiməllah, təzkirə kitabında zikr edir, deyir vallahi, tallahi deyir, əgər qəbir əhli deyir, qəbir əhlinə, qəbirdə olanları deyilsəkdir ki, arzulayın, arzular eləyin, nə arzular edərsiniz? Deyərdilər ki, Ramazanın bir günündə iştirak edək, Ramazanın bir gününə yetişək, Ramazanın bir günündə olaq. Onların arzuları bu olardı. Ramazan ayı saniyələri ibadətdir, dəqiqəsi ibadətdir, saatləri ibadətdir, ona görə bada vermək olmaz. Lakin orucluqla bağlı orucu nə kimi şeylər batil edir? Orucu nələr batil edir? Müsəlman oruc tutur. Orucunu nə kimi şeylər batil edir? Yadda saxlayın. Birincisi, məlum məsələdir ki, yemək və içmək. İmsakdan, fəcr daxil olandan, axşam məğrib namazına qədər, iftara qədər yemək, içmək oruc tutan adam üçün olmaz. O yemək və içmək orucu batil edir. Ən birinci, budur, kitab, sünnə, icma dəlalət edir buna. Kitab, sünnə, İcma dəlalət edir buna. Bir dən insan bilmədən yiyərsə, xüsusən Ramazan ayının əvvəllərində təzə başlayan müsəlmanlar oruc tutmağa, yaxud fərqi yoxdur ki, köhnə başlayanlar olsun, çoxdan tutanlar olsun, bilmədən nəsə yiyirlər. Biz deyirik ki, bilmədən yemək orucu batil etmir, insan orucunu davam edir. Necə hədisdə varid olub ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Allah subhanəhu və teala onu yedizdirdi. Lakin,
bir məqam budur, yol verilən xətalardan. İnsan yiyir, ağzında su yaxud yemək olanda yadına düşür ki, orucdur. Ağzındadır deyə udmalıdır yoxsa qaytarmalıdır. Xatırlayanda. Getdi seçəri çıxartmaq bilmədən. Hə? Əlini salıb qaytarmaq olar? Yox. Lakin ağızdadırsa, qaytarmaq lazımdır yoxsa udmaq. Cavab budur ki, vacibdir ki, qaytarsın. Ağızdadırsa, xatırladırsa, sudur yaxud yeməkdirsə, vacib budur ki, vacib odur ki, qaytarsın. İkincisi, orucu batıl edən şeylər cimadır. Cima. Cima nədir? Yaxınlıq etmək. Cima oldusa, inzəl oldu yaxud olmadı. Yəni, məni gəldi, gəlmədi, fərq eləmir. Cima oldusa, kişinin cinsiyyət orqanı, qadının fərcinə daxil oldusa, oruc batıl olur. Cima orucu batıl edir. Hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Yəd'u ta'amahu və şarabahu və şəhvətəhu." Mənə görə yeməyi, içməyi və şəhvətini tərk edir, şəhvətini. Cima da şəhvətdir. İstər qadınla arxadan əlaqədən ol, istər qabaqdan əlaqədən ol. Arxadan ümumiyyətlə qeyri aylarda da olmaz. Haramdır, lakin Ramazan ayında daha şiddətlidir arxadan əlaqədə olmaq. İstər halal qadın olsun, yəni öz övcən, istər başqa biri olsun, fərq eləmir. Yaxınlıq orucu batil edir. Haram, naməhram qadın digər aylarda da haramdır, lakin Ramazan ayında zina daha şiddətlidir. İkinci nədir? Yaxınlıq etmək inzəl olmasa belə. İnzəl bildiniz nə deməkdir? Məni çıxmasa belə. Məsələn, bir nəfər deyə bilər ki, Rəşad qardaş, mən yaxınlıq elədim, lakin məni gəlmədi, inzəl yoxdur. Biz deyirik ki, oruc batil olur. Aydın axı, bəs səfərdə. Səfərdə kişi Ramazan ayının gündüzü yaxınlıq edə bilər yoxsa yox? Bu məsələ ilə bağlı biri soruşa bilər, hə, kimisə ağlından gələ bilər bu sual. Hə, müştəhid. Səfərdə baxır, oruc tutur. Səfərdə tutub oruc, gedib oruc tutur səfərdə. Oruc tutub gedib səfərdə. Rayondadır, səfərdə də oruc tutur. Yaxınlıq elədi. Su ilə açdı, yaxud heç su ilə açmadı. Belə yaxınlıq elədi. Açıbsa problem deyil. Başa düşür sualı? Yəni, oruc tutub oruc. Pozulur pozulmağına. Ola bilsin ki, prosedur kəffarəsi olmur. Çünki səfərdə idi. Tutadırlar, tutmayadır. Başa düşdü cavabı. Oruc pozulur, lakin günah yoxdur. Yəni demək istəyirsən? Kəffarəsi nə eləmək lazımdır? Lazım deyilsə, deməli günah yoxdur. Yəni, belə mən düşünürəm. O sünni açıbsa, çünki səfərdə tutmaq, tutub, tuta da bilər, tutmaya da bilər. Başa düşdüm. Bu sənin iştihadındır. Günahı yoxdur. Belə fikirləşirəm mən. Nə deyirsən, əmin? Ümumiyyəcə, orucu səfərdə tutmamaq olar da, ona görə açıbsa... Ay, siz o qardaş deyən kimi. Hə. Eyni. Necə deyilər, toj əsamı, hə? Bəs niyyət baxır da, səfərə çıxmışam deyə açıram, sonra orucu... Yox, biz onu danışdıq, onu deməkdir. Normal insan səfərdədir, orucdudur. Bir də məsələn, yaxınlıq elədi. Zövcəsindən. Nəfsinə qalib gələ bilmədi, saxlaya bilmədi, yaxınlıq elədi zöhürdən sonra. Oruc onunla açsın. Dedim axı, istər su ilə açsın sonra yaxınlıq eləsin, istər su ilə açmasın, birbaşa cima eləsin. Fərq var. Yaxı, fərq yoxdur. Bu, biraz fərq eləyir. Yerli olanda, müqim olanda misal üçün, müqim olan, səfərdə olmasan, su ilə açıb yaxınlıq eləsən, su ilə açmayıb yaxınlıq elə, yaxınlıqla olsa, arasında nə kimi fərq var? Məncə fərq var, yəni fərq var demək istəyirsən ki, su ilə açıb yaxınlıq eləsə kəffarə lazım deyil buna. Yox, belə bilmirsən? Onda da nə oldu ki, onda kim yaxınlıqdan açsa, su ilə aç sonra yaxınlıq elə də 60 günə düşməmək üçün, hə? Hə, Zav? Kim başa düşür? Sən belə bilirsən bunu? Mən elə bilirdim. Yəni, misal üçün Ramazan ay gündüzün, müqimən. Bax. Şəhvətlə əlaqəlidir, birdən-birdən. Aydındır, yəni sən başa düşmürsən ki, kim Ramazan ayında orucunu yaxınlıqla açarsa, bunu başa düşmürsən, fərqi yoxdur. Orada gedir Ramazan ayını gündüzü yaxınlıq edərsə, sən orucu su ilə açdın, su ilə açdın, yemək yedin, yarım saatdan sonra yaxınlıq elədin. Yenə 60 günə. 60 günə düşür əlbəttə, şək yoxdur. Fərqi nədir? Orada necə o yer? Onda hamı elə eləyər də, hamı, hə? Hamı su ilə açar. Biz bilirdik ki, açmalı gəlir. Yox, Ramazan gündüzü. Yox, Ramazan gündüzü. Ramazan ayında yaxınlıq edərsən. Yəni, səncə,
özün fikirləş. Hansı müsəlman bu kəffarədən 60 gün qaliz deyirlər də buna. Ağır kəffarədən qaçmaq üçün birinci suyla açmaz. Düşməmək üçün. Hamı elə eləyər, yox Emil? Hə? Bir qurtum su içmək necə ağır ola bilər ki insana? Hətta bu kəffarəyə düşməsin ona 60 gün. Eləmək olmaz axı. Eləmiyorlar. Niyə eləməli? Niyə eləməsinlər ki? Ona görə biz deyirik ki, bu batildir. Hətta tox ki xəstədir. Həmin gün tutmuyor oruz ama zinsal qədər olsa o yenə də 60 gün. Yaxşı oldu. Burada fərqlidir. Sən şəriətin üzürlü bildiyi şeyə görə, şəriətin üzrünə görə oruç tutmamısansa, hə? Bax, bu sualın cavabında mənim sualım cavabım aşkar olur. Şəriətin bildiyi, şəriətin gətirdiyi üzrə görə oruç tutmamısansa, sənə aid deyil bu. O yaxınlıq, o kəffarə sənə aid deyil. Oruç tutanlara aiddir. Aydın da dayıb. Səfərdə, səfər şəriətin gətirdiyi üzrdür yoxsa yox? Hə? Səfərdə müstəhəbdir, düzdür. Deməli, səfərdə yaxınlıq eləsən, hətta oruc ola ola. Səfərdə bilərək də Ramazan ayında orucu açsan, nə kim günahı var? Fərqi yoxdur, istə yaxınlıq elə. Aydın oldu axı. Niyə? Çünki səfər, səfərin özünə ümumiyyətlə şəriət deyib ki, səfərdə müstəhəbdir oruc. Vacibiyyədən düşür müstəhəbə. Elə bil ki, sən 1-4 oruc tutmusan. 1-4 oruc tutmusan. Bilə-bilə yedin. Gündüz. Günahı var? Yox. Bilə-bilə yaxınlıq elədin. Günahı var? Yox. Yoxluyor. Amma oruc, həmin gün orucu batil olur. Sən də səfərdəsən, Ramazan ayını tutursansa, yaxınlıq eləsən, heç bir günahı yoxdur. Lakin o günün qəzasını soran tutursan. Çünki sənə iftar eləmək, orucu açmaq icazəli idi səfərdə olduğun üçün. Aydın dəxil. Lakin müqim olanda, sən su ilə açıb sonra yaxınlıq eləmək, bu kimi aldatmaqdır? Özünü. Onda hamı elə eləyər dəx. Dayıb. Bildik ki, səfərdə yaxınlıq eləmək boynuna kəffarə vacib olmur. Lakin Allah qorusun, Ramazan ayının gündüzü, müqim olan vaxtı, oruclu adam yaxınlıq eləsə, boynuna nə kimi şeylər vacib olur? Üç şey. Kölə. Üç şey. Azad edəm. Hamısı. Elə bilirdim bir deyil. Kəffarə və salam. Ya Ramazan ayının gündüzü yaxınlıq edən, istər dedi, istər haram, istər naməhramlı, istər zövcəsi ilə, halal zövcəsi ilə, istər arxadan, istər qabadan fərq eləmir. Yaxınlıq edən adamın üzərinə üç şey vacib olur. Bir, tövbə. Böyük günah, bu ən dəhşətlisidir. Böyük günah etdiyi üçün tövbə eləməlidir. İki, o günün qəzasını tutmalıdır. Pozuldu oruc yoxsa yox? O gün sayılma, düzdür. O günün bir günün qəzasını tutur. Üç, kəffarəsini verir. Kəffarə də bir qul. Azad etmək yoxdur indiki zamanda. 60 gün. Ardıcıl oruc tutmaq. Allahu akbar. Bir nəfər 59 gün tutub. 2 gün buraxıb deyib. Biraz istirahat edin, bir gün qalıb tutaram. Biz deyirik ki, təzdən tutur. Allahu akbar. Qalizdir. Buna deyirlər qəliz kəffarə. Var xəfif kəffarə, var qəliz kəffarə. Yaxşı, belə bir sual verin, mövzu ilə bağlı. Zar sənə deyirəm. 60 gündür tuturam. Ardıcı niyyət eləmişəm. Gəldi, düşdü bayram gününə biri. Bayram günü oruc tutmaq olar yoxsa yox? Olmaz. Haramdır oruc tutmaq, düz dəxi bayram günü. Bayram günü oruc tutmaq olmaz. Haramdır. Hədis var. Bir gün qırdın, sonra bayramdan sonra tutdun. Ara kəsildi yoxsa yox? 60 gün ardıcıl olmalıydı. Sən davam edirsən, buna baxmırsan, yoxsa bir gün arada bayram tutmadığına görə, ara qırıldığı üçün yenidən başlayırsan. Bismillah. Mən belə də fikrimi zəlləyəm. Fikrin lazımdır. Əsas odur ki, sualı başa düşdüm. Bayram günü qırmadım. Bayram günü tutmursan, aydındır. Sonradan davam edən də o birisi gün. Bayramı bıraxmayam. Ədədi sayırsan, say qırılır yoxsa yox? Bayram günü məsəl üçün... Sən tutmarsan, elə eləyərsən düşməsin. Niyyətə görə alırım. Onu demirsən? Bayram oruçdadır. Bayram oruçdadır. Bayram oruçma haramdır.
Allahu akbar. Fərqi yoxdur qardaşım. Səbəb götürmür. Fərqi yoxdur. Yox axı. Hədis var, nas açıq aydın emiliyor. Bayram günü kim tutubsa açsın, haramdır. Nəh yedir Peyğəmbər sallallahu aleyhi ve sellem. Haramdır, səbəbdirsə deməli davam eləmək olar. Onda niyyətinə görə alır. Deməli deyir, deməli davam eləmək olar deyir. Maşallah. Yaxud buna oxşar sual. 50 gün tutmusan, 50 gün normal idi hər şey. Xəstələndin. Allahu akbar. Gül kimi gəlmişdim, hə? Fikirləşirsən özün. 2 gün xəstələndim. 2 gün xəstələndim. 52. 2 gün xəstələndim. 3-cü gün orada tuta bilərsən artıq. Tutsan 50-dən davam edirsən, yoxsa aranı kəsdiyin üçün birdən başlayırsan. Yaxud 3-cü sual forma. 53. Səfərə getdim. Səfərdəsən, açdın. Tutmadın. Nə bu kimi şeylər, suallar? Aydın oldu axı. Sağır deyən narazısı axı. Yəni mən məncə də, yəni o gün sayılır ona. Niyyətinə görə alır o gün. Sayılır və davam edir. Davam edir. cavab budur ki, sən ardıcıl 60 gün oruc tutanda araya şəriətin üzr dediyi şeylər daxil olarsa səndən asılı olmadan, səfər şəriət yoxsa yox. Xəstəlik şəriətin dediyi yoxsa yox. Üzür, bayram şəriətin dediyi, mən neyim ki, mən tutmaq istəyirdim, ya Rab, ya Allah, bayram girdi araya. Səndən olmayan bir şey araya girərsə, sən tutmursan, sonra oradan tamam edirsən, 60 günü tamamlayırsan. Aydın oldu axı, elhamdülillah. Deməli, orucu batıl edən cima yaxınlıq, bununla bağlı olan bir kim, məsələn, qeyd etdim, hətta ola bilsin, faydalı olsun, tayyib. Üçüncüsü. Hə. Kəfarəsini tutandan sonra o günah sinir, yəni ona görə Allah soruşmur. Yox, qardaşım, yox, soruşmayacaq. Soruşmayacaq. Düzdür, alimlər ixtilaf ediblər, nə də? Fuqaha ixtilaf edib, nə də? Bu dünyadakı günahların üzərinə kəfarə, hədd varid olub. O həddən sonra, o hədd tövbəsi silinir yoxsa yox? O hədd tövbəsi silinir yoxsa yox? Məsələn, zina, oğurluq. Oğurluq etmişəm. Tövbə eləmədim, lakin kəsdilər əlimi. Bu əlimin kəsilməsi ilə günahıma kəffarə oldu, yoxsa yox, tövbəsiz. Burada alimlə fuqaha ixtilaf edib. Lakin sən dediyin məsələ odur ki, 100-100 Allahın izni ilə günahlar silinir, bu Allahın rəhmətidir. Üçüncü. Birinci nə idi? Yemək içmək. İkinci, yaxınlıq. Üçüncü, bu orucu batıl edən şeylərdir. İndi onunla bağlı olan məsələlər qeyd edirəm. Qusmaq. Qusmaq orucu pozur, batil edir. Qusmaq olur iki cür. Bir, insan özü istəmədən, bilmədən qusur. Bu orucu batil etmir. Etmir, yox. O bilər, nəsə bir iyi. Ürəyi bulandı, nəsə çıxdı səndən. Nəsə bir xoşa gəlməz qoxu gəldi burnuna, qaytardın və qustun. Biz deyirik, orucu batil etmir. İkinci forması, bilərəkdən özünü qusturursan. Məsələn, insan əlini salır, qaytarır. Yaxud bilərəkdən gedirsən nəyi iynəsin ki, hətta qussun. Qusmaq orucu batil edir. Qusmaq bilə-bilə özünü qusturmaq orucu batil edir. Bu barədə Peyğəmbər sallallahu aleyhi ve sellemdə bir hədis varid olub, hədis zəifdir. Lakin İbn Ömər radiyallahu anhuna sabit olub ki, İmam Məlikin müvattasında İbn Ömər radiyallahu anhuna deyir ki, kim özünü qusturarsa bir gün qəza tutur. Sahabədən varid olur. Kim özünü qusturarsa bir gün qəza tutur. Dörd nəsə bari, mən dördü də bunun üzərindədir. İttifak ediblər hamısı. Neçə oldu? Üç. Dördüncü. Hecamə. Bedən yoxsa? Hər ikisi. Hecamə orucu batıl edir. Səhi görüşə görə. Səhi görüşə görə deyiləndə. Qan aldırmaqda yəni. Hicamı qan aldırmaq. Səhih görüşə görə deyəndə avtomatik nə çıxır ortalığa? İcazəli olan deyən də var. Yani. İcazəli olan deyən də var. Məsələ ixtilaflıdır. Biz deyirik səhih görüşə görə. Deməli, məsələ ixtilaflıdır. Əks görüş də var. Cümhur alimə deyiblər ki, hicam orucu pozmur. Pozmur. Aydın daxil. Cümhur deyiblər. Səhih odur ki, hicamı orucu batil edir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, edən də, edilən də artıq açılır orucu. Bu hədisi
İmam Əhməd səhihdir. Və ləcnə bu fətvanı verir müasirlərdən və Şeyx İbn Hüseyin Rahimallah bu görüşün üzərindədir. Və Həmbəli məzhəbi bu görüşü üzərindədir İmam Əhməddən bir. İmam Əhməd bu görüşün üzərindədir Rahimallah məzhəb alimlərindən. Ki, hicam orucu batil edir. Aydın oldu axı, dayım. Bu hədisə nə deyib, icazəli olunur bu hədisə necə ki? İcazəli, aydındır icazəli biz burada. Onu bəhs eləmirik, münaqişə eləmirik. Əksəriyyət icazəli. Əksəriyyət icazəli deyib, dəlilləri də var özünün. İcazəli deməyin, dəlilləri də var özünün. Deyiblər bu mənsuxdur, deyirlər orada ehtimallardır. Deyiblər ehtimallar da ola. Peyğəmbər sallallahu əleyhi və səlləm icam etdirib orucudur halda. Ehtimal ediblər ki, məğribdən sonra idi. Ehtimal ediblər ki, səfərdə idi. Cürbəcür ehtimallarla vurublar hədisi. Hədisi vurandan sonra avtomatik nas əlimizə hədis var. Hicamə edən də ediləndə əfbara artıq orucu pozulur. Açıq aydın nas bu sarı idi. Bu ehtimal qəbul etmir deyiblər bu hədis. Aydın hər bir halda məsələ ixtilaflıdır. Qardaşın dediyi dəlillər, hədislər, alimlər əsaslanan cümhur alimlər deyiblər ki, oruc pozulmur. Lakin bir qrup alimlər deyiblər ki, oruc pozulur. Bu haqqa daha yaxında və Şeyxülislam bin Teymiyyə rəhimehullah bu görüşün üzərində. Neçə oldu? 4 oldu. 4. 5. Qəti cəzmlə niyyəti qırmaq orucu batil edir. Oruc vaxtı oruc tutmuşam. Niyyətinlə, qəti niyyətlə, əzmlə orucu saxlayıram niyyəti olsa, qırsan niyyəti yolda. Çünki oruc nə deməkdir? Oruc imsakdan, saxurdan imsaka kimi niyyətin davamiyyətli olmasıdır. Mən orucam. Yolda qırsan, lakin tərəddüdlə yox, təliqlə yox, qəti niyyətlə qırsan, artıq orucun pozulur. Bu dörd məsələ var, dördü də bunun üzərində ittifak ediblər. Yəni oruc tutursa, niyyət elədim ki, oruc deyiləm artıq, açdım orucu qəti niyyətlə, qəti. Çünki qəti nəqsi nədir, tərəddüd edir, açım açmayım. Olaraq elə, görürsən açım yoxsa yox. Əsl budur ki, orucsan, hə? Əsl budur ki, sən orucsan, tərəddüd sonradan daxil olur yoxsa yox? Tərəddüd şəkkə apara bilmir. Ona görə saxlayırsan. Lakin, yaxud məsələn deyirsən ki, nəsə olsa, bir su olsa içəcəm. Su olsa içəcəm. Gəldin, su var, içmədi. Oruc pozulur yoxsa yox? Niyyət eləmişsin, su olsan içəcəksən. Qəti niyyət edir. Yox, yəni su olsa, ola bilər ki, açın. Gəldi, içmədin, açmadın. Bu tərəddüdə girir, bu girir təliqə. Yəni, əlaqələndirirsən nə iləsə olsa bu. Biz deyirik ki, qəti əzmlə niyyəti qırsan, orucu neyir? Batıl edir axı. Batıl edir orucu. Elə bil, dəqiq fikirlə girirsən suyun üstünə ki, o suya çatım, onu içirəm. Dəqiqləşmişsən, yolda çatmaq olur. İçməsən də, niyyətin olsa, niyyəti qırmaq niyyəti olsa orucu batıl edir. Neçə oldu? 5. 5 oldu dəqiq. Yemək, içmək. 5-5. Soram. Əlaqədir. Cimə. Soram. Bilə-bə. Hicam. Qusmaqdır. Hicam ədi. Bu da 5-ci də bu. 5-ci də bu. Heyz və nifas. Qadın. Qadına aid. Heyz və nifas orucu batıl edir. Qadın heyz olduysa orucu, həmin gün orucu batıl olur. Həmçinin nifas. Sonra nə yadımdan çıxdı? Məsələn, yadımdan çıxdı da, yadıma düşənsə qan hicamə dediyi onu. Orucluqla bağlı indi bir söhbət eləyək. Ola bilər ki, inşallah faydalı olar. Bəzi şeylər də yadıma düşər. İndi yadımda olanları qeyd elədim. Biri soruşa bilər ki, Rəşad qardaş, sualları verərsən inşallah. Biri soruşa bilər ki, Rəşad qardaş, damcalar və iynələr, Ramazanın gündüzü, damcalar və iynələr. Biz deyirik ki, damcalar üçdür. Burun, göz, qulaq. Burun, göz, qulaq. İkisi orucu batıl etmir, biri orucu batıl edir. İkisi orucu batıl etmir, biri batıl edir.
Göz, qulaq orucu batıl etmir. Oruc damcıları, gözə tökülən damcıları və qulağa tökülən damcılar orucu batıl etmir, icazəlidir. Buruna tökülən damcılar orucu batıl edir. Çünki burundan içəri yol olduğu üçün, gedə bildiyi üçün mənfəzdir deyirlər. Aydındır. Ona görə burun damcılarını saxlamaq lazımdır. İllə birdən zərurət halında olarsa, kimsə burun damcısı tökmək zərurətindədirsə, onda biz deyirik həmin gün orucu pozulur və Ramazandan sonra bir gün tutursa iğnələr. İğnələr olur iki cür. Oruc vaxtı. İğnə vurdurmaq olar yoxsa yox. Biz deyirik ki, iğnələr olur iki cür. Bir, qidalandırıcı iğnələr. Qida əvəzində dayanır. Yeməyin məqamında dayanır. İğnə vurursan, qidalanırsan. Sanki. Bu orucu batıl edir. Hə? İki, o iğnə ki, qidalandırıcı iğnə deyil. Sadəcə və sadəcə hər hansı bir ağrını yaxud xəstəliklə bağlı vurulan iğnədir. Bu orucu batıl etmir. Bu orucu batıl etmir. Sual, koronavirusa görə vurulan peyvənd iğnədir yoxsa yox? Vaksin. İğnədir yox? İğnə vurulur. Orucu batıl edir yoxsa yox? Avtomatik hansına aid olur? Batıl eləməyənə. Batıl eləməyənə. Ona görə səhih görüşə görə vaksin vurdurmaq, iğnə vurdurmaq oruclu-oruclu icazəlidir, orucu batil etmir. Dayıb. Oruc vaxtı nəzi gələrsə, batil edirsə? Oruc vaxtı məzi gələrsə, burada alimlər ixtilaf ediblər. Məzi bilirsiniz də fərqlidir. Prozrasiya nə deyirlər? Şəffaf. Hə. Şəffaf olandır, təbii ki, mənidən fərqlənir. Məni, məzi aralarında böyük fərq var. Bu şəhvətlə gəlir, bu yox. Məzi alimlər deyiblər ki, müəyyən səbəblərə görə çıxır. Məsələn, baxışla. Təkrar, naməhrəm qadına baxdın, təkrar baxanda məzinin gəlməsinə səbəbdir. Yaxud fikirləşmək. Düzdür? İnsan fikirləşəndə də görürsən ki, məzi ifraz olur, ixraz olur, çıxır. Baxırsan ki, məzi çıxıb. Yaxud, məsələn, mübaşara deyirlər, öpəndə, qucaqlayanda, hə? Ola bilər məzi çıxsın. Məzinin çıxış yolları budur. Yaxud istiminadan sonra məzi çıxır. Məzi, bu, Allahu aləm, 4 dənə şeyə görə çıxır. Məzi, insanda məzi 4 şeyə görə çıxır. 1, baxış. 2, baxış, yəni təkrar baxış deyirlər buna. Hamısı ehtirasla bağlı. Ehtirasla bağlı. 2, fikirləşmək. 3, öpmək, qucaqlamaq. Bu kimi mübaşirə deyirlər. 4, istimna. Məzi orucu pozur yoxsa yox, burada alimlər ixtilaf ediblər. Məzi orucu pozur yoxsa yox, burada alimlər ixtilaf ediblər. İnsandan məzi çıxdısa, orucu batıl olur yoxsa yox. 2 məşhur görüş var. Birinci görüşdə olan alimə deyiblər ki, məzi orucu pozur. Bu, Maliki və Həmbəl məzhəbinin görüşüdür. Bir də məsələn, evdə zövcəni qucaqladın, öpdün, məzi çıxdısa oruc batil olur. Yaxud bir naməhrəm qadına baxdın, təkrarən ardıcıl olaraq istimrar formada baxdın, məzi çıxdı. Baxdın ki, məzi gəldi. Deyiblər ki, oruc batil olur. Bu kim görüşüdür? Maliki və Həmbəli məzhəbinin görüşüdür. Bir qrup alimlər deyiblər ki, məzi orucu batil etmir. Bu, Hənəfi və Şafi məzhəbinin görüşüdür və İbn Teymiyyə rahimehullah bu görüşün üzərindədir. Bu görüş haqqa daha yaxındır. Niyə? Dəlilləri güclü olduğu üçün. Bir halda ki, şəriət müqəddiməyə icazə verib, nəticəsi ona tabidir. Müqəddiməyə icazə verib, nəticəsi ona tabidir. Nə deməkdir zahar? Yox, əxi. Kim başa düşdü bu sözü? Emin sən denə. Müqəddiməyə bir halda ki, şəriət icazə verib, nəticə də ona tabidir. Dəlilləri güclüdür. Çətin söz deyil. Müqəddimə öpmək, şəriət icazə verib yoxsa yox? Peyğəmbər sallallahu aleyhi və sələm orucu halda Ayşə radiyallahu anhını öpüb, müqəddimə icazə veribsə şəriət. Məzi bunun nəticəsində olur yoxsa yox? Deməli, müqəddimə icazə veribsə nəticə də buna tabidir. İcazəyə tabidir. Aydındır. Yəni, bilə-bilərək ki, Allah subhanahu və teala şəriəti buyuran odur. Allah subhanahu və teala bilir ki, bunlar, bu kimi şeylər
mənzilin gəlməsinə səbəbdir. Buna icazə varsa, ona tabi olubsa bu, buna aiddirsə, deməli bu da orucu batil etmir. Bunların dəlilləri güclü olduğu üçün biz deyirik ki, məzi orucu batil etmir, elhamdülillah. Və bu Şafii məzhəbinin və Hənəfilərin görüşüdür. Şeyxülislam İbn Teymiyyə rahimehullah bu görüşü açıq aydın tərcih edir. Müasir alimlər də ixtilaf ediblər. Səhih odur ki, müasir alimlərdən böyük mühakkiklər deyiblər ki, batıl etmir. Etmir, yox. Yəni, hər bir halda gördüyünüz kimi, məzi məsələsində ixtilaf var icabı. Məzi məsələsində ixtilaf var, səhih görüşdür qeyd etdi. Hə. Bəs oruc vaxtı yuxuda ixtilam olursansa? Oruc vaxtı yuxuda ixtilam olsan, bu da suallardandır. İxtilam bilirsiniz də. Belə deyək də, ehtimalın iki forması var. Gecə yatdın. Səhər durdun ki, ehtilam olmuşsan, məni çıxıb. Lakin durdun ki, fəcr daxil olub. İmsak, bıraxmışsan artıq. Hə? Girib, fəcr daxil olub, yemək də olmaz, ehtilam olmuşsan. Biz deyirik ki, yaxud Ramazan ayının gündüzü yatdın zöhürdən sonra, əsirdə durdun. Gördün ki, ehtilam olmuşsan. Vay, məni çıxıb. Biz deyirik ki, bu insanın ixtiyarında da yoxsa yox? Yox. İxtiyarında olmadığı üçün, biz deyirik ki, ehtilam olmaq Ramazan vaxtı orucluqda, yəni iki formasının ikisində qeyd etdim, orucu batil etmir, davam edirsən, elhamdülillah. Aydın ol daxı? Hə. Qadın orucu halda yemək pişirirsə, dadına baxa bilərik mi? İmam İbn Teymiyyə rahimehullah bu məsələ barəsində danışır. Səhv eləməmsə fətavasındadır. Ya İbn-i Muflih Ədəb-i Şəriyyə kitabında zikir edir, yadımda qalan budur. Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, əgər ehtiyac olmadan, qadın ehtiyac olmadan, yeməyin dadına baxmağa ehtiyac olmadan, qadın yeməyin dadına baxması məkruhdur, bəyənilmir. Və Əhməddən bu barədə nas açıq aydın sabit olub İmam Əhməddən. Bəyənilmir nə deməkdir? Birdən baxarsa, pozmur və günahı da yoxdur. Lakin baxmasa, tərk eləsə daha avulədi, daha yaxşıdır. Elhamdülillah. Nə sual edir? Hə, bismillah. Yaddan çıxıb yemək, hansı ki, unudursam və yeyirsən. Orada bir hədd var ki, nə qədər? Məsəl üçün, adam oturdu, yedi, su, soxulmuşdu, çoxlu yedi. Yaddan çox orucu idi. Biz nə deyirik? Orada hədd axtarırıq, yoxsa yox. Şəriət, belə deyək, zav. Şəriət orada hədd qoyub, yoxsa yox. Yəni, bu həddə qədər bilmədən yiysən sayılır, orucu davam elə. Bu həddən sonra oruc batil olur. Biz deyirik, şəriət burada qoymayıb hədd. Ona görə də biz deyirik ki, nə qədər yiysən, nə qədər ki bilməmək halı üzərindədir, bilməmək, bilmədən yiyirsən, biz deyirik ki, orada heç bir problem yoxdur, oruc davam edilir. Aydın ol daxı, elhamdülillah. Bəs bir dənə, həmin sualda, birdən, hələ bilirəm ki, məğrib girib artıq və orucumu açmışam, amma baxsam 15 dəqiqədən sonra azan verilir. Bu barədə alimə ixtilaf edib, sualı bildən axı. Bu barədə bir neçə görüş var, lakin səhih budur ki, və İbn Teymiyyə rahimehullah bu görüşün üzərindədir və böyük mühakkiklə bu görüşün üzərindədir ki, oruc səhihdir. Oruc səhihdir. Bilməməyə daxil olduğu üçün. Aydın oldu. Məsələn, imsak vaxtı yemək yiyirsən, bu anda azan salıqda. Bəli. Bu ağzına yeməyini nə olur? Urmaq lazımdır, yoxsa? Burada səhih olan görüş budur ki, əgər fəcrin daxil olan vaxtında azan daxil olduysa, azan vaxtına verilirsə, azan eşitdinsə, yemək dayanmalıdır. Bəzi qardaşlar, azan Allahu Akbar deyilir və bir neçə dəqiqə davam edir. Lə iləhə illallah kimi. Hə? Həyyə aləs salat, həyyə aləl fələh. Allahu Akbar, Allahu Akbar, la ilahe illallah. Es-salatu xeyrun minən-nəum da oxuyurlar səhər-səhər. Azan Allahu Akbardan başlayır. Bir neçə dəqiqə məscidlərdə azan veriləndə, yaxud bir insan azan verəndə uzadır, gözəl səslə azan verir, bir neçə dəqiqə uzanır. Biz deyirik ki, azan verildisə, Allahu Akbar eşitdinsə, imsak olmalıdır. Axırına qədər yemək düzgün deyil. Dayanmalıdır. Dayanmalıdır, mütləq dayanmalıdır. Ağızda olan uşaq. Eyni şey iftara da aiddir. Yəni, eyni şey, Allah belə eyni şey iftara da aiddir. Allahu Akbar və salam iftara edə bilərsən rahat. Aydın oldu axı? Yox, yox. Dişin arasında qalanlar, məsəl üçün, qırmızı yəni, olardı, məsələn, misvakın
qırıntılarıdır, yaxud səndən olmayan şeylər gedirsə içəri, dişin arasında nə kimi şeylər qalırsa gün ərzində ola bilsin, getsin. Sən məsələn, yemək yiyib qutarandan sonra ağzı yaxalayırsan, bundan girirsən oruca. Hə? Və sonradan sən bilmədən aralarında nə kimi şeylər varsa, sən onu getməsi oruca zərər etmir, əlhamdülillah. Bir halda ki, orucun vaxtı misvaklanmaq icazəlidir. Hə. Bəs burundan qan axı varsa, orucu batır edir. Hə. Burundan qan açılmaq olur iki cür. Oruclu vaxtı burundan qan açılarsa, bu olur iki cür. İnsan bilmədən burundan qan açılır. Məsələn, olur, məsələn, istidir filan, isti havanın altında gəzir, lakin dayanıb günün altında burundan qan açılır. Biz deyirik, bu orucu batil etmir. Lakin bilərəkdən burundan qan çıxartmaq, bu barədə alimlər ixtilaf ediblər. İmam İbn Teymiyyə rahimahullah hicaməyə qiyas edib. Hicamə bilərəkdən qan çıxartmaqdır yoxsa yox? Çıxartmaqdır. Bilərəkdən hicamə qan çıxartmaqdır. Orucu batıl edir yoxsa yox? Edir. Bilərəkdən burundan qan çıxartmağı İbn Teymiyyə rahimahullah bura qiyas edib. Deyib ki, bu da buna aiddir. Və bu Hənbəli məzhəbinin bu Şeyxülislam İbn Teymiyyə rahimahullah bu görüşü tərcih edib. Lakin bir qrup alimlər deyiblər ki, qan orucu pozmur. Qan orucu pozmur. Bu Hənbəli məzhəbinin görüşüdür. Lakin Şeyxülislam İbn Teymiyyə rahimahullah bu görüşü tərcih edib. Haqqa daha yaxın olan görüş bu görüşdür. Bilərəkdən insanın qan çıxartması. Hətta İbn Teymiyyə rahimahullah deyir ki, insan hər hansı bir yolla özü qanı ixrac edərsə, orucu batil olur. Hər hansı bir yolla. Hər hansı bir yolla, burundan yaxud fərqi yoxdur. Aydın oldu axı, orucu deyir, batıl edir. Haqqa daha yaxın olan görüş bu görüşdür. Buna orucda qan vermək də aiddir? Bəli, bilərək də qan vermək də aiddir. Aid ediblər fuqaha. Və kafir Ramazan ayının gündüzü İslamı qəbul edirsə, o həmin gün oruc tutur, sonra qəzasını tutur o? Bu barədə fuqaha ixtilaf edir. Məsələn, kafir Ramazan ayıdır, gündüz, zöhür vaxtı, girdi İslam'a, cəmaat orucudur. Bu nə edir? Orucu oradan davam edir, yoxsa həmin günün qəzasını Ramazandan sonra həmin günün qəzasını tutur, bu barədə fuqaha ixtilaf edib. Bir neçə görüş var. Bir neçə görüş var, səhv eləmirəmsə 4 görüş var. Bu barədə 4 görüş var. Birinci görüşdə olan alimlər deyiblər ki, nə imsak edir? İmsak edir nə deməkdir? Nə oradan başlayır tutur, nə də ki, sonra qəza edir, tutmur bu. Buna aid deyil. O gün buna aid deyil. Aydın oldu, bu Maliki məzhəbin görüşüdür və zahirlər bu görüşün üzərindədir. İkinci görüşdə olan alimlər deyiblər ki, imsak müstəhəbdir, qəza vacibdir. Nə deməkdir? Tutsa yaxşıdır, tutmasa müstəhəb bəyənilir, amma imsak müstəhəbdir, qəza vacibdir. Yox, həm qəzası olacaq, həm də tuta bilər də istəsən. İmsak etməsi müstəhəbdə yaxşıdır, birdən o günü girdi İslam'a, saxlasa yaxşıdır. Hə? İmsak saxlamaq yəni, həmin gün oradan yəni, oradan. Başlanğıc olaraq, bu Hənbəli məzhəbin görüşüdür. Şafi məzhəbin görüşüdür bu. Şafi ilə bu görüşün üzərindədir. Hənbəli məzhəbi deyiblər ki, imsak da vacibdir, qəzadır. İmsak da vacibdir. Hə? Qəza da vacibdir. Yəni, hər bir halda alimlər bu məsələdə ixtilaf ediblər, fuqaha. Lakin haqqa daha yaxın olan görüş hənəfilər deyiblər. Və Şeyxülislam İbn Teymiyyə rahimahullah bu görüşün üzərindədir. Deyiblər, imsak edir, qəza tutmur. İmsak edir oradan, qəza tutmur. Sayılır. Allahu aləm, bu görüş haqqa daha yaxındır. Hə? İmsak oradan başa düşdün əmi? Ora qədər vacib deyildi. Ora qədər vacib deyildi. Oradan bildisə artıq, girdi İslam'a, bu buradan daxil olub. Deyiblə, buradan tutur. Buradan tutur, sonra da bir gün tutmur. Qəza eləmir.
Və bir tema rahim ola bu görüşün üzərində də. Və bu haqdır inşallah. Hə, oruc tutan bağlı var suallar? Yaxın suallar. Bir 4 daim oruc tutanlar məsələn. Ramazan ayının bir gün qabağı məsələn bir də 7-ci gün. Bu barədə danışıblar. Bir gün Ramazan ayından qabaq bir gün. Ehtimal çoxdur. Ehtimal çoxdur 1 ya 2 gün, hə? Alimlər bu barədə danışıblar çünki bu barədə hədis var. Lakin fuqaha səhih görüşə görə Allah daha doğrusunu bilir. Səhih görüşə görə insan müətəd orucudursa, adəti üzrə tutduğu oruclardırsa, qardaş, mən 1-4 həmişə tuturam. Özümdən asıl olmadan gəldi, bir düşdü o günə ki, səhərsi Ramazandı. 2 Ramazandı, 1 orucudur. 1 orucudan çıxmışam, 2 də sabah Ramazandı. Deyiblər ki, icazəlidir, bu səhih görüşdür. Yaxud məsələn, Ramazandan qəza orucun qalıb, Şaban ayının axırına saxlamışsan. Hə? Axırına saxlamışsan, birləşdirirsən. Bir günün qalıb. Tənbəllik eləmişsən, tutmamışsan. Bir günün qalıb. Bir gün qəza orucun var. Tutursan yoxsa yox? Tutursan. Və bu səhih olan görüşdür. Allahu ələm. Amma daha bəyənilən var orada bir şey. Yəni, tutmasan daha yaxşı. Xeyr, xeyr, burada tutursan. Xeyr, burada tutmaq müstəhəbdir. Daim tutursa tutmaq müstəhəbdir. Daim tutursa tutmaq müstəhəbdir. Daim tutursa müətəd halıdırsa, adət halıdırsa tutması müstəhəbdir. Aydın ol da xeyr. Çay çay, 2 dəqiqə. Hə.